Salam, hər vaxtınız xeyir, dəyərli YouTube izləyicilər, xoş gördük. Hər gün sizinlə yeməklər, şirniyyatlar, tortlar paylaşıram. Bugün isə gəlin, şəhər gəzək. İnşallah videomuza sonacan baxarsınız, izləyərsiniz. Əziyyət əməyə dəyər verən hər kəsdən kanalımıza abunə olmalı, like atmağı xahiş edirəm. Biz izlədiyiniz üçün çox sağ olun, bizimlə qalın. Sevgi nedir sen?